Hər kəsə salam. Qarşınızda Sabir müəllimdir. Bu gün biz alqoritmləri öyrənəcəyik. Nədir bu alqoritmlər? İlk öncə ona sadə bir tərif verək. Alqoritm müəyyən bir məsələni həll etmək üçün həyata keçirilən sonlu sayda əməliyyatların ardıcıllığıdır. Bunu necə başa düşmək olar? Tutaq ki, qarşımda bir problem var, bir məsələ var. Bu məsələni həll etmək üçün mən bir plan qururam. Mənim planım mərhələlərdən ibarət olur mən başlayıram hər bir mərhələni ardıcıl formada həyata keçirməyə. Sonda mərhələlər bitir, problemi həll edirəm və nəticə alıram. Bax bu bir alqoritmdir. Alqoritm müəyyən mərhələlərdən ibarət olur. Hər bir mərhələ ardıcıl yerinə yetirilir. Sonda isə mütləq və mütləq nəticə alınır. Gündəlik həyatımızda bəzi proseslər alqoritm adlandırıla bilər. Məsəl üçün bir misal çəkək sağcə bankomatdan pulun götürülməsi. Bu bir alqoritmdir. Deməli, qarşımızda pulun götürülməsi problemi var. Buna bir problem kimi yanaşaq. Yaxınlaşıırıq bankomata, kartı daxil edirik, bu bir mərhələ. Pin kodu daxil edirik, ikinci mərhələ. Üçdə məbləği daxil edirik, dörddə isə artıq pulu götürürük və nəticəni həld edirik. Davam edək. Növbəti. Bəs hər hansı bir məsələ kompüterdə necə həll olunur? Buradan müxtəlif mərhələlər biz görəcəyik. Bu mərhələləri bir-bir izah edək. Hər hansı bir məsələni kompüterdə həll etmək üçün ilk öncə mənim bir məsələm olmalıdır. Buna biz məsələnin qoyulışıdırıq. İlk öncə bir problemim olmalıdır. Daha sonra mən həmin məsələni həll etmək üçün ilk öncə təbii ki onu analiz etməliyəm. 2-ci mərhələdə məsələnin analizi olur. 3-cü mərhələ. Daha sonra bir vərəq götürürəm, bir qələm götürürəm və bunu həll etmək üçün bir alqoritm yaradıram. Yəni mərhələlər falan təsvir edirəm. Bu vərəqdə olur. Mən dedim ki mən məsələni axı kompüterdə həll etməliyəm. Daha sonra vərəqə yazdığım bu e, belə bir sxemləri, bu alqoritmi gətirirəm kompüterin yanına və kompüterdə onu təsvir etmək üçün bir proqramlaşdırma dili seçirəm. Proqramlaşdırma dilini seçdikdən sonra ilk proqramımı yazıram. Yazdığım bu ilgin proqrama, ilgin proqram deyilir. İlgin proqramın daxilində çoxlu səhiflər olur. Adı üzərində ilgin proqram. Və bu səhifləri anadan qaldırmaq tələb olunur. Buna görə də növbəti mərhələyə ehtiyac yaranır. Testləşdirmə və sazlama mərhələsi. Bu mərhələdə içərisində çoxlu səhiflər olan ilgin proqram testlənir, ortaya səhiflər çıxır və biz bu səhifləri düzəldirik və sonda İşçi proqram əldə edirik. İşçi proqram səhflərdən təmizlənmiş bir proqram olur və sonda isə artıq mən başlayıram səhfsiz proqramımla nəticələr əldə etməyə və artıq mən nəticələri analiz edirəm. Və məsələlərin kompüterdə həlli bu ardıcıllıqla həyata keçirilir. İndi bir sıra əsas məqamları burada vurğulayaq qarşıya qoyulmuş məsələyə və proqramçının bilik səviyyəsinə uyğun tərtib edilmiş proqrama ilkin proqram deyilir. Proqramlaşdırma dilində yazılmış ilkin proqram translaktor və ya translator, yəni tərcüməçi proqram vasitəsilə maşin dilinə, yəni kompüterin başa düşəcəyi dilə çevrilir. Bu zaman proqramda buraxılmış sintaksis və morfoloji səhvlər düzəldilir və artıq mənim ilkin proqramım işçi proqrama təsvirlidir. İçi proqramda artıq səhflər düzəldilir. Bir də proqramdakı məntiqi səhflərin tapılıb aradan qaldırılması prosesinə sazlama prosesi deyilir. Bunu da yaddımızda saxlayaq. Belə bir sual. Aşağıdakılardan hansını alqoritm adlandırmaq olar? Baxaq. Biz nə demişdik? Biz demişdik ki, alqoritm mərhələlərdən ibarət olmalıdır və sonunda nəticə alınmalıdır. Variantlara baxaq. Təhsilçilik texnikası qaydaları. Mən burada e, bir nəticə görmürəm. Sinftəki şagirdlərin jurnal siyasəti. Burada bir nəticə yoxdur. Kommunal ödənişlərin ödənilməsi təlimatı. Bəli, burada bir e, müəyyən bir mərhələlər və müəyyən mərhələlərin sonunda bir nəticə görürəm mən. Tutaq ki, e, suyun e, belə də ödənişini keçirməliyik. Yaxınlaşırıq aparata kartı daxil edirik. Oradan kommunal ödənişlər bölməsindən sunu Azərsu ilə seçirik, tutaq ki. Daha sonra ödənişi daxil edirik və sonda qəbzi çıxır və biz ödənişi həyata keçiririk. Beləliklə, bax bu prosesi biz alqoritm adlandıra bilərik. Davam edək. Alqoritmin avtomobilin texniki pasportu. Burada heç bir alqoritm yoxdur. Sonda nəticə alınmır. Y variant. Metro stansiyalarının siyasəti burda da nəticə alınmır. Bir ay ilə doğru variant C variantı olacaq. Bu tip suallarda diqqətli olmalıyıq. Necə tapırıq? Baxmalıyıq ki, hansı variantda sonda nəticə var. Davam edirik. Alqoritmin yaranma tarixi. Alqoritmin yaranma tarixi ə, alim El Xarəzminin adı ilə bağlıdır. Bunu da yaddımızda saxlağaq növbətə. İmtahanda qarşımıza alqoritmdən 2 tip sual çıxır. 1-ci tip suallar adətən nəzəri olur və 2-ci tip suallar da riyazi. Hal-hazırda biz nəzəri sualları öyrənirik. Alqoritmin xassələri. Alqoritmin 4 dənə xassəsi var: müəyyənlik, kütləbilik, diskretlik və nəticəvilik. İlk öncə müəyyənlik xassəsi. Ona determiniklik də verilir. İngiliscədən "determine" sözü müəyyən etmək deməkdir və buradan gəlir. Determininlik xüsusiyyəti nədir? Məyənnilik xüsusiyyəti nədir? Deyir ki, alqoritmdə hər bir mərhələnin məzmunu və mərhələlərin yerinə yetirilmə ardıcıllığı müəyyən olmalıdır. Bu alqoritmin məyənnilik xüsusiyyətini təşkil edir. Başqa sözlə alqoritmin hər bir addımı qəti və bir məna bir mənalı olmalıdır. Bir sözlə hər bir mərhələmiz qəti və bir mənalı olmalıdır. Davam edirik kütləbili. Bu xassənin 2 tələbi var. Kütləbili deməzdən əvvəl istəyirəm ki, bir e, alqoritm tərtib edək. E, daha sonra kütləbili e, kütləbili xassəsini də onun üzərində izah edərik. Bax, tutaq ki, e, bir problemim var. Problemim bu düzbucaqlının sahəsini hesablamaqdır. Və başlayıram e, alqoritm tərtib etməyə, mərhələlər tərtib etməyə. 1-ci mərhələ. Deyirəm ki, A və b dəyişənləri daxil edilsin. 2-ci mərhələ. S dəyişəninə daxil edilsin a və b-nin hasili tapılsın. 3-cü mərhələ. S dəyişəninin qiyməti çap olunsun. İndi fikir verək. Qarşımda bir problem var idi. Bu düzbucaqlının sahəsini hesablamaq. Alqoritm tərtib etdim. Alqoritmim 3 mərhələdən ibarət oldu. Hər bir mərhələ ardıcıl həyata keçirildi və sonda nəticə alındı. Bu bir alqoritmdir. İndi kütləbiliyi xasisinə baxaq. 2 tələbi var. 1-ci. Müəyyən məsələnin həlli üçün qurulmuş alqoritm həmin tiptən olan bütün məsələlərin həlli üçün yararlı olmalıdır. Belə bir məsələ var idi. Düzbucaqlının sahəsini tapmaq və mən bir alqoritm tərtib etdim. Deyir ki, qurulmuş alqoritm və bu alqoritm həmin tiptən olan bütün məsələlərin həlli üçün yararlı olmalıdır. Həqiqətən bu alqoritm tək bu düzbucaqlının yox bütün düzbucaqların sahəsini mənə hesablayacaq. 2. Alqoritm elə təsvir olunmalıdır ki, ondan hər kim istifadə edə bilsin. Həqiqətən bunu sadə formada təsvir etmişik və bunu hər kəs başa düşə bilər. Davam edirik. Diskretlik. Alqoritm ayrı-ayrı addımlardan təşkil olunmalıdır. Hər bir addım yalnız əvvəlki mərhələnin yerinə yetirilməsindən sonra başlamalıdır. Buna alqoritmin diskretlik xassəsi deyilir. Bir sözlə, bir sözlə diskretlik xassəsi deyir ki, alqoritm bir mərhələsi bitdikdən sonra digər mərhələyə başlamalıdır. Hər bir mərhələ bir-birindən tam ayrı olmalıdır. Nəticəvilik, sonluluq xassəsi. Bu xassədə deyir ki, alqoritminəki mərhələlərin və onları təşkil edən əməliyyatların sayı sonlu olmalıdır. Sonlu olmalıdır ki, ən sonunda bir nəticəyə gətirib çıxara bilsin. Bax belə. Belə biz alqoritmin xassələrini öyrəndik, sıra isə alqoritmin təsviri üsullarındadır. Alqoritmin 4 dənə təsvir üsulu var. Sözlə təsvir, buna təbii dildə təsvir də deyilir, ən sadə təsvir üsulu hesab olunur proqramla təsvir, buna alqoritmik dildə də dildə təsvir də deyilir. Ən yığcamı bu hesab olunur. Blok sxemlə təsvir, qrafik təsvir də adlanır. Ən əyanısı budur və psevdo kodla təsvir, buna yalançı kod da deyilir. Sözlə təsviri etmən e, bir neçə misal çəkmişdim. Elə məsəl üçün bankomatdan pulun götürülməsi alqoritmini mən sözlə təsvir etmişdim. E, ən sadə bir misaldır. Digərlərini də, e, digərlərini də göstərək. Baxın. Deməli burada e, sözlə təsvir, təbii dildə təsvir bunu qeyd etmişik. Bir cümlədir. E, sonra e, digər e, bir cümlədir. Birinci cümlə nədir burada? E, bir problem təsvir olunub. Digər cümlələr isə mərhələlərdir və hər bir mərhələni də cümlə formasında təsvir etmişik. Daha sonra blok sxemlə təsvir. E, blok sxemlə təsvirdə qarşıma müxtəlif sxemlər çıxacaq və biz bir azdan bu sxemlərin hər birinin mənasını başa düşəcəyik. Daha sonra proqramla təsvir, proqramla təsvirdə biz hər hansı bir proqramlaşdırma dilindən istifadə edəcəyik. Bu dillər adətən mürəkkəb olur və proqramistlər tərəfindən başa düşülür, yazılır. Buradakı proqramımız C dilində tərtib olunub və bir də var son olaraq pseudocode. İndi bunları izah edək. Bu pseudocode nədir? Pseudocode-un tərifi belə verilir ki, pseudocode sözlə, təbii dillə, proqramla təsvirin aralıq aral arasında yerləşir, aralıq mövqeyə tutur bu ikisi arasında. Belə ki, həm ə, təbii dilə bənzər, həm də nisbətən ə, proqramla təsvirə bənzərliyi olduğuna görə biz pseudocode-a deyirik ki, sözlə, yəni təbii dillə proqram təsvirin arasında yerləşir. Həmçinin pseudocode proqramlaşdırmanı öyrənməyə yeni başlayan tələbələr tərəfindən istifadə olunur. Beləliklə, alqoritmin 4 dənə təsvir üsulu oldu: ən sadəsi sözlə təsvirlə təsvir, ən əyanisi blok sxemlə təsvir, ən yığcamı proqramla təsvir və e, proqramlaşdırmaya yeni başlayanlar üçün istifadə olunan və ya sözlə proqramın arasında aralıq möviyə tutan pseudocode, yalançı kod təsvir usuludur. Növbəti blokların şərti işarələri. Bunların blok sxem üsulunda biz müxtəlif sxemlərdən istifadə edirik. Bu sxemlərin hər birini izah edək. Birincinin adı başlanğıc və ya son blokudur. Digəri düzbucaqlı proses və ya hesab bloku adlanır. Bunun daxilində adətən hesablama həyata keçirilir. Növbəti paralelogram. Biz buna daxil etmək, xaric etmək bloku deyirik. Bu sersində isə bizə müəyyən verilənlər verilir. Tutaq ki, a-nın qiyməti 2-dir, b-nin qiyməti 3-dür. Birazdan görəcəyik bunları. Verilənləri təsvir etmək üçün istifadə olunur və ya xarici olanları. Daha sonra romb. Rombun daxilində müəyyən şərtlər olur. Bu blok sxem həmişə bizə sual verir. Ona şərt blok sxemi deyilir. Digər adları da seçmə məntiqi və müqayisə blok sxemləridir növbəti altıbucaqlıya biz dövr bloku deyirik. Eee bunun daxilində müəyyən dövrlər baş verəcək, birazdan deyəcəyik. Dövr alqoritmində istifadə olunur. Digər blok sxemimiz çap etmə. Çap etmədə adətən biz nəticəni göstəririk. Nəticə burada çap olunur. Eee çap etmə blok sxemi necədir? Bir düzbucaqlıdır, alt hissəsi dalğalı. Hə, bu formada yaddımızda saxlayaq. Sonda isə alt alqoritm və ya alt proqram blok sxemimiz var ki, eee bunun bununla bağlı məsələlər biz e, görmürük, yalnız sxemin özünü yadımızda saxlayırıq. Növbəti. Alqoritmin növləri. Biz bir az əvvəl alqoritmin təsvir üsulları və əlqoritmin e, xassələri haqqında danışdıq. Sıra isə indi alqoritmin növlərindədir. Alqoritmin 3 dənə növü var. Xəttal alqoritm, budaqlanan alqoritm və dövri alqoritm. Xəttal alqoritmik strukturdur. Xəttal alqoritmik struktur 2 və daha çox prosesin ardıcıllığından ibarət olur. Həqiqətən də elədir. Burada bir neçə proses var və xətti alqoritmimiz onların ardıcıllığından ibarətdir. Onun tərkibində e, şərt bloku biz görmürük. Yəni o romb e, bloku var idi, çünki rom sxemi var idi ki, biz heç vaxt hətta alqoritmdə onu görməyəcəyik. İndi bu alqoritmi həll edək. Əvvəlcə baxaq, bu paralelogramın paralelogram sxeminin adı e, daxil etmə, xaric etmə bloku idi. Burada adətən bizə verilənlər e, göstərilirdi. A e, verilib bizə, A-nın qiyməti 3-dür düşürə aşağı. A-nın yeni qiyməti bərabərdir əvvəlki A üzə gəl üzərinə gəlinsin 5. Yəni bunu həll etsək burada A-nın ilkin qiyməti 3 idi, üzərinə də 5-i gətiririk, 8 olur. Və sonda bizə deyir ki, A-nın qiymətini çıxar. Burada A = 8-ə. Və bu qoşa nöqtə bərabərdir deyə biz mənimsətmə operatoru deyirik. Mənimsətmə operatoru nəyi bildirir? Yəni A-ya hal-hazırda 3 qiyməti mënimsədirib, amma bir azdan dəyişəcək. Həqiqətən də bir az sonra dəyişdinin qiyməti 8 oldu. Ba belə. Davam edirik. Budaqlanan alqoritm. Budaqlanan alqoritmdə biz adətən şərt, şərt, şərt seçim, müqayisə blokunu görəcəyik. Şərt, eee, şərtin ödənilməsindən asılı olaraq hə blokuna gedə bilərik, həq qoluna gedə bilərik. Əgər ödənməsə isə yox qoluna gedə bilərik. Yox qolunda və həq qolunda qarşımıza müxtəlif hesablamalar çıxa bilər. İndi davam edək. Ümumiyyətlə budaqlanan alqoritmin 2 növü var tam formalı budaqlanan, bir də na-tam formalı budaqlanan. Nədir bunlar? Və bu bizim şərt sxemimiz idi. Şərtə görə biz yox cavabı ala bilərik və ya hə cavabı ala bilərik. Bir azdan bunları görəcəyik. Əgər həm hə, həm də yox qolumuzda hesablama, hesab proses blok sxemini görsək, biz buna tam formalı budaqlanma deyəcəyik əcər ya yalnız yoxda və ya yalnız hə blokunda hə qolunda hesab əməliyyat bloku xəminə gördürsə biz buna natamam formalı budaqlanma deyəcəyik deməli hər iki qolda varsa hər iki qolda hesab proses bloku varsa tam budaqlanan yollardan yalnız birində var birində yoxdursa natamam budaqlanan alqoritmi olur baxaq budaqlanan alqoritmə aid bir misal Güncə görək bu hansıdır? Bu tam formalı budaxtlanandır. Çünki həm həq olanda, həm də yox kolunda biz əh e, hesab proses blokunu görürük. Bu isə tam budaxtlanan deməkdir. İndi bunu həll edək. A-nın qiyməti 2, B-nin qiyməti 4 verilmişdir. Düşürük aşağı. Şərt e, seçmə blokumuz bizə sual verirdi ki, A-nın qiyməti B-yə bədən böyük bərabərdirmi. Ümumiyyətlə biz bu böyük bərabərdir işarəsini informatika da bu formada təsvir edirik. Deməli 2-nin qiyməti 4-dən böyük bərabərdirmi? Bu bizə sual verir. Biz də deyirik ki, yox. Çünki 2 4-dən böyük bərabər deyil. Buna görə yox qoluna daxil oluruq və burada qarşımıza bir hesablama çıxır. Hesablama deyir ki, yeni bir x dəyişəni var. X dəyişəninin qiyməti OVP-nin cəmidir. Yəni 2 üzə, üzərinə gəlsin 4 6-dır. Və bu yolu izləyirik. Bu yol gəl, gəlir bura xarizə etmə sxeminə və xarizə etmə sxemində deyir ki, x-in qiymətini xaric et. X-in qiyməti də olur 6. Və belə. Davam edək. Dövrəl qrafik. Proqramlaşdırmada tez-tez eyni əməliyyatlar qrupu çoxlu sayda təkrar olunur. Bu alda biz dövrü alqoritmindən istifadə edirik. Hesablama prosesinin təkrarən yerinə yetirilən hissəsinə isə dövr deyilir. Təbii ki, burada e, sonsuz dövrdən söhbət getmir. Bu dövrü adlandırdığımız şey bir müddət davam edir, sonda isə nəticə alınır. Məsəl üçün, bu buna baxaq. Dövrü alqoritmində müəyyən bir şərt ödənilənə qədər hesablama prosesi bir neçə dəfə təkrarladır. Bir neçə dəfə təkrarladır. Daha sonra ee bu şərtdən asılı olaraq biz ee yoxa doğru gedə bilərik, sonda nəticə ala bilərik. Yəni bu tip proseslər baş verir. Bir azdan da bunlara aid misal işləyəcəyik, baxacağıq. Davam edirik. Dövrü alqoritmin növləri. Dövrü strukturlar iki tipdə ola bilər. Sadə və mürəkkəb sadə struktur 1 məsələn burada 1 dövr var mürəkkəb struktur isə biri digərinə daxil olan məsələn burada daxili dövr xarici dövrə daxil olub biri digərinə daxil olan 2 və daha artıq kimi daha çox dövrdən ibarət olur davam edirik dövral qayitmənin növləri dövral qayitmə bundan başqa 3 dənə də növi var ön şərtli dövr son şərtli dövr və modifikasiyalı dövr nədir bunlar Ümumiyyətlə dövrü alqoritmində e, hesab proses blokunun çərçivəsində biz deyirik ki, hesablama baş verir. Dövrü alqoritmində hesablama prosesinin olduğu hissəyə biz dövrün gövdəsi deyirik. Əgər şərt dövrün gövdəsindən, yəni hesablama prosesinin olduğu yerdən əvvəldədirsə, öndədirsə, biz bu dövrü alqoritmə ön şərtli dövr deyirik. Əgər şərt hesablamadan, yəni dövrün gövdəsindən sonradırsa biz buna son şərtli deyirik. Bir də altıbucaqlı görünüşsə biz buna modifikasiyalı dövr deyirik. Birazdan bu altıbucaqdının və içərisindəkilərin nə mənaıya gəldiyini izah edəcəyik. Davam edək. Ön şərtli dövr alqoritməyə aid bir dənə misal burada vermişik. Əvvəl onu izah edək. Bax görək bu niyə ön şərtlidir? İndi gəncə dövrün gövdəsini axtarmalıyıq. Baxaq görək dövrün gövdəsi hardadır. Biz demişdik ki, dövrün gövdəsi adətən hesablama prosesinin olduğu hissədir. Yəni va burada gördüyümüz hissə dövrün gövdəsidir. Və şərt ondan ön, öndə olduğuna görə bu e, ön şərtli bir e, strukturdur. Ön şərtli dövrü alqoritmik strukturdur. İndi davam edirik master sözü deyir ki, neçə dəfə çap olunur. Baxaq, İ n-in 4 qiyməti bizə verilib. Verilmiş qiyməti yazırıq. i = 4. Düşürük aşağı. Bizdən soruşur. i, yəni 4, 6-dan böyük bərabərdimi? Xeyr. Xeyr deyirəm, davam edirəm və gəlirəm burada çap etmə blokunu görürəm. Çap etmə blokunda master yazılıb. Yəni master sözü çap olunur. 1 dəfə çap olunur üzerindən keçirəm, bir dəfə çap olunur və gəlirəm hesablama prosesinə. Hesablama prosesində, hesablama prosesində baxaq görək nə baş verir. n-in qiyməti dəyişir. n-in qiyməti 4 idi, indi i üstə gəlsin 1, yəni 4 üstə gəlsin 1, yəni 5 olur. Burda n-in qiyməti dəyişdi oldu 5. Qalxıram yuxarı artıq n-in qiyməti 4 deyil. Bunu yaddımızda saxla. Ümumiyyətlə alqoritmdə həmişə biz ən sonuncu qiyməti götürürük. Əvvəlki qiymətin üzərindən xətt çəkirik. Burda qiymətimə 5 almışdım, qayıtdım yuxarı. Yenidən düşürəm aşağı 5-6-dan. Bu dəfə n-in qiyməti 5 oldu deyə 5-6-dan böyük bərabərdimi? Yenə yox deyirəm. Aşağı düşürəm. Aşağı düşəndə magistr sözü ikinci dəfə çap olunur və burada artıq n-in qiyməti bir daha dəyişir. i üstə gəlsin 1. n-in ən son qiyməti 5 idi. Biz də dedik ki, artıq biz ən son qiymət üzərindən misalı həll edəcəyik. 4 qiymətini unuduruq. i bərabərdir i üstə gəlsin 1, yəni 5 üstə gəlsin 1 n-in qiyməti olacaq 6. Qayıdırıq yuxarı bizdən soruşur 6 6-dan böyük bərabərdimi 6 6-dan böyük deyil amma bərabərdir mən hər deyirəm var alqoritm artıq bitir beləliklə master sözü neçə dəfə çap olundu 2 dəfə bizdən İ n-in qiymətini soruşsaydı İ n-in qiyməti 6-dır deyəcəkdi davam edək İndi son şərtli dövrü alqoritmik struktura aid bir misal görürük. Nəyə görə bu son şərtlidir, ona nəzər yetirək. Əvvəlcə e, mən dövrün gövdəsini tapmalıyəm. Dövrün gövdəsi dedik ki, hesablamo prosesinin olduğu hissədir. Dövrün gövdəsi buradır. Şərt də ondan sonra olduğuna görə bu son şərtli dövr alqoritmidir. S-in qiymətini 297 verib bunu həll etməyə başlayaq. Düşürəm aşağı. Hesablama prosesində S-in qiyməti dəyişir. 297-ni bölürük 3-ə. Və S-in qiyməti 99 olur. S-in qiyməti burada oldu 99. Düşdüy aşağı. E, 99 15-dən böyükdürmü? Deyirəm hə. Qalxıram yuxarı. S-in qiyməti yenə dəyişəcək. S bərabərdir bu dəfə S bölünsün 3. Yəni 99 bölünsün 3. Biz həmişə dedik ki, alqoritmdə qiymət dəyişərkən ən sonuncu qiyməti götürürük. Bu dəfə 99-u 3-ə bölürük və 33 olur. Düşürük aşağı. 33 15-dən böyükdürmü? Deyirəm, hə. Qalxıram yuxarı. S-in qiyməti yenidən dəyişikliyə məruz qalır. Bu dəfə 33-ü bölürəm 3-ə. S-in qiyməti olur 11. Düşürəm aşağı. 11 15-dən böyükdürmü? 11 15-dən böyük deyil deyirəm yox və mənə deyir ki S-in qiymətini çap et. S-in ən son qiyməti 11-dir və və mən onu çap edirəm, S-in qiyməti olur 11. Belə. Bu tip bir sualdan bizdən nələri soruşa bilər? Deyər ki S-in qiyməti neçə dəfə çap olundu? Məsələn, burada 1 dəfə çap olundu. Əgər biz çap blokunu bu ortalara salsaydıq, onda daha çox ə, çapla rastlaşa bilərdik. Amma sonda 1 dəfə çap olundu. Soruşa bilər şərt blok sxemdə neçə dəfə müraciət olundu? Biz burada 3 dəfə sual verdik. Birincisində məsəl üçün biz dedik ki 99 15-dən böyükdürmü? 33 15-dən böyükdürmü? 11 15-dən böyükdürmü? Sonra soruşa bilər dövrün gövdəsində neçə dəfə müraciət olundu? Baxırıq, biz neçə dəfə hesablama prosesini həyata keçirdik? 1 dəfə 297 niçə böldük? 1 dəfə 99-u 3-ə böldük. Bir dəfə də 33-ü 3-ə böldük, 3 dəfə. Deməli, hansı suallara hazırlıqlı olmalıyıq? Dövrün gövdəsində neçə dəfə müraciət olundu? Şərt sxemində neçə dəfə müraciət olundu? Neçə dəfə çap olundu tipli suallara hazırlıqlı olmalıyıq. Davam edirik. İndi isə sıra modifikasiyalı dövrə alqoritmik strukturdadır. Baxaq görək burada misalları necə həll edəcəyik. İlk öncə bu altıbucaqlını başa düşək. Altıbucaqlı daxilində adətən 3-lənə ədəd olur. Birinci ədəd başlanğıc qiymətidir. Məsəl üçün idir burada. i-nin başlanğıc qiymətini bildirəcək. i-nin başlanğıc qiyməti 2-dir. İkinci ədəd i-nin son qiymətini bildirəcək. 10-dur və 3-cü ədəd artım addımını bildirəcək. Artım addımı 3-dür. Yəni i-nin ilk qiyməti olacaq 2. Sonra artacaq 3 vahid artacaq, olacaq 5. Sonra bir daha 3 vahid artacaq, olacaq 8. Sonra 3 vahid artıb bilməyəcək, çünki bizdə limit 10-dur. Belə də i 2 5 və 8 qiymətlərini alacaq. Məsəl üçün, e, tutaq ki, bu altıbucaqlının içərisində yazılıb 6, 10, 6, 10 və 2. Bu zaman necə olacaq? İ-nin qiyməti 6 olacaq, h-nin qiyməti 6 olacaq. Bu başlanğıcı bildirir. Son qiyməti 10 olacaq, artımı 2 olacaq. Yəni i 6-dan başlayacaq, olacaq 8 və 10. Artıq 10-u aldıq. Yəni məsəl üçün burada onu ala bilmirdi. Axırıncı 8 olmuşdu. Səbəb çünki 3-ü çartırdı. Amma bəzən belə olacaq ki, son qiyməti də ala biləcək. Başqa hansı variantlar var? E, bəzən də altıbucaqlının içərisində biz 2 e, dənə ədəd görəcəyik. Məsəl üçün 7, məsəl üçün 11. Əgər 2 ədəd görürüksə, yalnız başlanğıc və sonu görürüksə, bu o deməkdir ki, e, alqoritmimiz ə bir-bir artır. Yəni iç qiyməti 7 olacaq, sonrakı qiyməti 8, sonrakı qiyməti 9, artım addımının 1 olduğunu göstərir. Sonra 10, sonra isə 11. Deməli, altıbucaqlının içərisində 2 ədəd görəndə biz 1-1 bir vahid, bir vahid artırırıq. Başqa nə görə bilərəm? Başqa baxaq görənlər nə görə biləcəyik biz? Altıbucaqlı daxilində sonra biz belə bir mənzərə ilə qarşılaşa bilərik. Məsəl üçün 8 olsun ikinci ədəd ola bilər 3 və -2. Belə də nə baş verir? Baxırıq, başlanğıc qiymət 8-dir, son qiymət 3-dür, artım vahidi -2-dir. Yəni bu azalacaq -azala gedəcək. İ-nin ilkin qiyməti olacaq 8. Sonrakı qiyməti 2 vahid azalacaq olacaq. 6. Sonra 2 vahid azalacaq, azalacaq 4 və dayanacaq. Çünki e, mən e, 4-ü 2 vahiddə azaltsam 2 olur, amma bizdə limit 3-dür. Bax, belə. İndi bu əldə etdiyimiz biliklərə baxıb bu misalı həll etməyə çalışaq. Baxırıq. Bizə modifikasiyalı bir dövrəl alqoritmi verib, 2 e, e, verilən var i və s. S-in qiyməti 1-dir. Düşürəm aşağıı, i-nin qiyməti iç qiyməti 2-dir. Yazıram. i-nin qiyməti 2, s-in qiyməti nəçaydı? 1. Bu qiymətləri mən götürürəm, düşürəm aşağıı. S-in qiyməti s vurulsun i olur. Yəni 1 vurulsun i 2 olur. Olur, s-in qiyməti olur, dəyərlər olur 2. Və Necə dedik? Həmişə bir son qiyməti götürürük. Artıq S-in qiyməti 2-dir. Davam edirik burdan yuxarıya. Qalxırıq. İ-nin əvvəl qiyməti 2-dir. İ-nin növbəti qiyməti nə olacaq? Artıq addım ə, artım addımım 3 olduğuna görə İ-nin qiyməti ə, 3 vahid artacaq, olacaq 5. Mən burdan İ-nin 5 qiymətini götürürəm, düşürəm aşağı. S-in qiyməti nəçaydı? 2. Bunu da yazaq bura. Düşdüy aşağı S-in yeni qiyməti nə olacaq? S vurulsun i. Yəni 2 vurulsun 5 olacaq 10. Artıq e n-in e S-in qiyməti 10-dur. Qalxıram yenidən yuxarı. E n-in qiyməti bu dəfə olacaq 8. 2 qiymət oldu, 5 qiymət oldu. 5-dən sonra artıq 3 vahid də artırsam e n-in qiyməti olacaq 8. S-in son qiyməti isə 10 idi. Bunu da buraya yazaq. 10. 10. E, deməli, i-nin 8 və 10 qiyməti, e, i-nin 8 qiymətini, S-in 10 qiymətini yaddımda saxlayıram, düşürəm, yenidən qarşıma hesablama çıxır. Yazıram S bərabərdir S vurulsun i. Yəni 10 vurulsun 8 S-in qiyməti olacaq 80. Yenidən qalxıram yuxarı. İnin qiyməti 8 idi. Yenidən qalxıram yuxarı. 3 addım. 3 vahid artırmaq istəyirəm, amma bir problemimiz var çünki limit 10-dur. Buna görə artıra bilmirəm və çıxıram. Çıxıram, gəlirəm çıxışa və çıxışda xaric etmə də daha dolsun. Mənə deyir ki, S-in qiymətini xaric et. S-in qiyməti isə 80-dir. Deməli, cavabım olacaq 80. Bu da belə, modifikasiyalı dövrəl qayıtmaq struktura aidd. misal gösterdik, ne olduğunu izah ettik.